Dəyərli futbol sevərlər, Çempionlar Liqasının 3-cü turu çərçivəsində 2-ci gündə keçirilən oyunlar da artıq yekun vurulub. Zasburq komandası Dinamo Zagreb komandasını 1-0 hesabı ilə məğlub edib, Chelsea Milan üzərində 3-0'lıq qələbə qazanıb və beləliklə Mahir Əmrəlinin klubu Dinamo Zagreb sonuncu pilləyə yuvarlanıb. Hal-hazırda Zasburq klubu qrupda liderlik edir. Chelsea və Milan komandaları 2-ci, 3-cü pillədə qərarlaşıblar. F qrupunda Leipzig və Celtic komandası üzərində qələbə qazanıb, Real Madrid isə 2-1 hesabı ilə Şaxtyor komandası üzərində qələbə qazanıb. Qeyd edim ki, Leipzig komandası Celtic-i 3-1 hesabı ilə məğlub edib. G qrupunda Manchester City Kopenhagen üzərində 5-0'lıq darmadağınla qələbə qazanıb. Sevilla isə yenə də uduzub və yenə də uğursuzluq seriyası davam edir. Borussia Dortmund 4-1 hesabı ilə səfərdə Sevilla'nı məğlub edib və görünən odur ki, Sevilla artıq baş məhcisi ilə yollarını ayıracaq. Gəzən söhbətlər bu yöndədir ki, Sevilla'nın başına ülkəli mütəxəssis Fatih Terim gətiriləcək. H qrupunda isə Benfica PSG maçı 1-1 hesabı ilə yekunlaşıb. Juventus isə bu qrupda ilk halını qazanıb, belə ki, Maccabi Haifa komandasını məğlub edərək 3-cü turda axır 2 hal qazanmağı bacarıb, dəyərli dostlar. Hal-hazırda Juventus komandası 3-cü pillədədir. PSG 1, Benfica isə 2-ci pillədə qərarlaşıb 7 xallı. Maccabi Haifanın isə 0 xalı var, dəyərli dostlar. Çempionlar Liqasının 2-ci gündə oyunlar bax bu hesablarla yekunlaşıb. Videonu bəyənin şərhlər bölümündə fikirlərinizi yazın və kanala dəstək olmağı unutmayın.